Deyirəm dostlar, bu bizim bu saytlar, bu bəzi saytlar da yaşlardan uzaq. Hamını öldürmüşdülər. İndi bir gözəl toydayaq, kimin toydu demirik, nəysə. Sən 5 Allah... saatda toydasan, hava mı öldürür? Yox, bəyək bir de görürəm hamı mənə atır ki, bəs ölmüşsən, Allah sən. Ömrü uzadırlar. Ömrü uzadırlar. Hamı ölmüşdü, qalmışdı sənə. Hamı ölmüşdü, mən ölmüşəm, hamı ölmüşdü, bir nəsən qalmışdı. Ha, bəsdir, ayıbdır dostlar. Bu boş-boş şayələrlə. Sən öləsən 100 yaşında inşallah. Allah ömür versin. Allah nə günahlarınızı bağışlasın sonra canınızı. Amma ölməmişəm. Sən 100 yaşda öləsən. Öpürəm sizi. Bugün gözəl bir toydayıq. Allah böyük gücünü xoşbəxt eləsin. Əziz dostumuzu Allah xoşbəxt eləsin. Bugün bu toyda da yenə bizim əziz dostumuz Usta müəllim və Tərənə xanım. Mənim əziz dostlarım. Və Namiq bəy. Öpürəm. Səni var eləsin. Nömrə 1. Səni istəməyənlər ölsün. Amin. Ölsün. Öpürəm. Var ol. Ölməmişəm. Sağ olun.